Əziz dostlar, imtahan nəticələrini artıq gördünüz. Növbəti imtahanı hazırlaşarkən diqqət etməniz lazım olan bir neçə məsələni qeyd edəcəyəm. Bunlardan birincisi, dəyişdirə bilməyəcəyiniz şeyləri düşünərək dəyişdirəcəyiniz, düzəldəcəyiniz işlərin peşmançılığını yaşamayın. Yəni ki, əvvəlki imtahan nəticəsi artıq dəyişən deyil. Düzdür, bir apellyasiya müraciət edib, demək, situasiya suallarında ballarınızı artıra bilərsiniz. Əgər belə bir hal varsa, bunu eləyin. Amma ondan başqa, kaş ki belə olardı, kaş ki elə olardı, nə bilim, pişik asqırdı, it öskürdü. Bunları bir tərəfə qoymaq lazımdır. Amma növbəti imtahanı hazırlaşarkən, birinci imtahandakı hansı səhvləriniz və yaxud da ki, etməməniz lazım olan məsələlər var idisə, onları düzəltmək lazımdır. Yəni necə? Misal üçün, həddindən artıq çox dərs oxumusunuz, imtahana stresli getmişsiniz. Bax, bu növbəti imtahana biraz daha rahat hazırlaşın. Və yaxud da ki, bütün materialı bitirməmişsiniz, imtahana materialı bitirmədən getmişsiniz. Və yaxud da ki, imtahan müddətində diqqətsizlik etmişsiniz. Və yaxud da ki, imtahana qədər hazırlaşarkən müəyyən testləri, müəyyən sınaqları, müəyyən oxunacaq yerləri üstündən keçmişsiniz. Bax, bunları düzəldərək növbəti imtahana hazırlaşın. Dövlət İmtahan Mərkəzi imtahanı çox vaxt nəticəsini, təbii ki, çox gec açıqladı. Bəlkə də bir neçə gününüzdə cavabı yoxlamaq üçün neynəməyə? Xəbər yoxlamağa, görəsən o paylaşdı mı, neçə balım oldu, bunu yoxlamağa getdi. Amma indidən sonra sizi maraqlandıran bir apellyasiya müraciət vaxtları, bir də növbəti imtahan üçün qeydiyyat vaxtlarıdır. Növbəti imtahan vaxtı üçün, qeydiyyat üçün, xəbərini ölçmək üçün, yəni hər saat başı girib xəbər yoxlamağa ehtiyac yoxdur. Onsuz ki, həminki imtahan qeydiyyatı üçün ən azı bir 5 gün, 6 gün vaxt ayrılır. Yəni, belə deyək, 5 gün ayrılır. Yəni, siz həmin xəbər axşam da öyrənsəniz, həmin anda da öyrənsəniz, heç bir fərqi yoxdur. Ona görə həm də dostlarınızdan kimsə həminki qeydiyyat xəbərini eşidən kimi sizin də paylaşacaq onsuz ki. Yəni, vaxtınızı xəbər oxuyaraq, gündə 5 dəfə, 6 dəfə dərsdən yayınaraq bu şəkildə keçirməyin. Hə, təbii ki, istirahat etməyinmi? İstirahat deyiləyin. Əgər, misal üçün, mahnı qulaq asırsa, ona da qulaq asmağa vaxt ayırın. Təbii ki, serial hər halda izləməzsiniz. Amma, nə deyirik? Dərsdən fikrinizi çox yayındırmamağa çalışın. İstidir, yorğunçuluqdur, ilin sonudur, amma yolun da sonudur. Yəni, yolun sonu deyəndə imtahan yolunun sonudur. Həyatınızın başlanğıcıdır. Yəni, həyatınızı anlamlandırmayın imtahanına. Siz daha dəyərlisiniz. Valideynlərinizə deyin ki, sizi incitməsinlər, sıxmasınlar, sırf imtahan balınız aşağı və yaxud da ki, hədəflədiyiniz olmadı deyə sizə dəstək olsunlar. Ümid edirəm ki, siz o məsuliyyəti hiss eləyibsinizsə, valideynlərinizin dəstəyi, müəllimlərinizin yol göstərmə, yolda sizə köməkliyi ilə, özünüzün də əzm və çalışqanlığınızla o nəticəni əldə edəcəksiniz. Etməyəcəklərinizi deyirəm, telefondan uzaqlaşın. Xəyal qurmağı buraxın. Bal hesablamağı qırağa qoyun. Yəni ki, birinci də bu qədər olmuşdu, ikinci də 3 dənə düz 4 dənə artıra bilərəmmi görəsən? Bu balla hara girə bilərəm? Bu balla onu da danışacağımız vaxtlar gələcək. İndi ikinci imtahandan daha çox bal yığmağı hədəfləməyi danışırıq. O daha çox bal üçün çalışırıq. Yoxsa bu balından ora girmək olurmu? Girin ballara baxım, filan kəsə rəy yazım, o cavab yazsın, o yazdığı cavabı oxuyum, özümə gəlim, pis olum. Ya, bunlar vaxt itkisidir. Nəyə edirik? Bu telefondan biraz uzaqlaşırıq. Telefondan istifadə eləmək üçün özümüzə vaxt qoyuruq. Yəni, bu saatlarda telefona baxacağım deyirik. Növbəti imtahanda uğurlar, sizlər üçün faydalı olan məlumatları kanalla paylaşmağa davam edəcəm. Salamat qalın.